Salamlayıram hər kəsi və qocalar evindən yenə də danışacağım Samirə Mehdiyevadan, oranın bosundan, patronundan. Pensiyaları aldınız da eləmi Samirə Mehdiyeva? Pensiyalar alındı. Demirəm, qocalar aldı pensiyanı. Çünki qocaların adı var. O pensiyalar sizi tərəfdən aldı. Nə bilim, Şəbnəm, Xalidədir, Rənadır, Səmadır, nə bilim, Ruhəngizdir, Nurlanadır, Arifdir. Və Samirə Mehdiyeva, o siyahıda da siz də varsınız birinci yerdə. Yəni, mən onu soruşa bilmirəm ki, qocalar pensiyalarını aldı ya yox. Yenə də deyirəm, ad onlarındır, dad sizindir. Deyirəm, bu qədər bax, sözlər deyilir, bu qədər siz təqqir olunursunuz, tənqid olunursunuz, bu qədər mən faktları deyirəm. Deyirəm, görəsəm, bax, kiçicik də olsa, sizin o vicdanınız var daxildə. Bir arada o sizə sual verir ki, bu nə vaxta qədər davam edəcək? Olur mu belə bir şey? O mağaza var, mağazanın kişinin adı Ələkbərdir, Əkbərdir, yox da onu da dəqiqləşdirəcəm. Bu arvatlar var, əlvin altında olanlar. Elə ki, qocaların pensiyalarını alırlar, hamı qaçır o mağazaya. 2 kilo xiyar qoca için alırlar, 1 kilo pomidor. Pensiyalarda da xey, yəni sabah bir şey alırız, yox, biz buradan onlara ərzaq aldıq. Amma özlərinə kilolarla alırlar. O məlumat da var məndə. Gələcəm o mağazaya onları çəkməyə. Yeni də adını çəkirəm. Rənasıdır, Xalidəsidir, Səmasıdır, nə bilim, Nurlanasıdır, nə bilim, Ruhəngizidir, Arifidir. Bəzilərində adını mən gərək bura qeyd edirdim ki, heç birinin adı yadımdan çıxmasın. O yaşadığınız kətdə kəsəkdə də bilirlər ki, siz o qocaların, o yazıq qocaların, o bədbəxt qocaların, o sahibsiz qocaların oturmuşsunuz burasına. Şəriksiz, hər biriniz onların puluna şəriksiz. Əgər bir adamın pulunu alıb istifadə edirsə ondan gizlin, buna oğru deyirlər. Mən demirəm, ha, siz oğrusuz. Amma köməksiz, kimsəsiz, xəstə, yataq xəstəsində olan bir adamın pulun ondan icazəsiz götürürsənsə, demək oğursan, oğru. Oğru. Samirə Mehdiyeva, o işdən uzaqlaşdırdığın adamlar var, 25 nəfər. İnşallah ona görə cavab verəcəksən. Düz deyirsən ki, o mənə neynədilər? Nə olsun ki, səni kimi, Vasif Talıbov da deyirdi ki, mənə neynədilər? Səni kimi, Ağa Hüseyn də deyirdi, səni kimi, digərləri də deyirdi. Gördün nələr oldu? Məndən bu qədər sarı səhvədə.